Günə gün orta saatlarından başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu sahəsində atəşkəs rejimini kobud şəkildə pozaraq artilleriya qurğularından istifadə etməklə mövqelərimizi atəşə tutublar. Müdafiə Nazirliyinin məlumatına görə görülən adekvat tədbirlər nəticəsində düşmənə zərbə endirilib və onlar itki verərək geri çəkiliblər. İctimai televiziyanın müxbiri döyüşlərin getdiyi sərhəd bölgəsindən xəbər çatdırıb. İctimai televiziyanın hazırladığı sujeti təqdim edirik.